Ağcabəd rayonunda ata oğlu öldürməsi ilə bağlı baş cinayət hadisəsinin təfərrüatları məlum olub. Hadisəni törədən Valeh Cəfərovun qardaşı Novruz Cəfərov bildirib ki, hadisə bu gün səhər saatlarında baş verib. Gecə saatlarında sərxoş vəziyyətdə evə gələn Tural Cəfərov atasını nalayiq söyüşlərlə təhqir edib və onu öldürməklə hədələyib. Ata oğul arasında düşən soyuq münasibət illərdir ki, davam edib. Bir neçə dəfə məhkum həyatı yaşayan 30 yaşlı Tural Cəfərov həmişə atasını və anasını döyərək işgəncələr verib. Hadisə baş verən gün Tural atasını və bacısını döyərək ağır xəsarət yetirib. Atası dəhrə ilə oğlunun üz nahiyəsindən zərbə ilə vuraraq qətlə yetirib. Hadisədən sonra 58 yaşlı Valeh Cəfərov polisə məlumat verərək könüllü hüquq mühafizə orqanlarına təslim olub. Hadisə ilə bağlı Ağcabədi rayon Təzəkənd kənd icra nümayəndəsi Rizvan Şıxəliyev bildirib ki, ata oğul arasında xoşagəlməz münasibət illərdir ki, davam edir. Həmişə valideynləri təhqir edən Tural Cəfərov oğurluq etdiyinə görə bir neçə dəfə məhkumluq həyatı yaşayıb. Son aylar isə həmişə sərxoş vəziyyətdə olan Tural kənd sakinləri ilə də normal münasibətdə olmayıb. Sağlamlığı yerində olmayan ata Valeh Cəfərov ruhi xəstəxanada qeydiyyatda olub. Faktla bağlı, Ağcabədi rayon prokurorluğunda qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb, araşdırmalar aparılır. Tural qardaşım oğlu, yəni qardaşım Valehi 20 il stan çəkibdir. Yəni onu Allahın dağlarını çəkibdir. Qarlı qışda, marozlarda, yəni bu gördüyünüz bu məhlədə bağın içində lüt soyundurub, özü də evin içərisində pəncərədən şöyle oturaraq, baxaraq, siqaret də çəkərək və onu müşahidə etmişdir. O biraz narahat uşaq idi uşaqlığından. Dəfələrlə oğurluq, sayır, talama işlərinə görə məhkəmə məsuliyyətinə cəlb olmuşdu, işə almışdı, yatmışdı, çıxmışdı. Daima ailədə narazılıq yaradırdı, oğurluğunu əl çəkmirdi. Atasının anasını təhqirləyirdi, döyürdü, bacılarını döyürdü. Elvin Qudrətov, Loğman İsmayılov, Dünya TV.